Nevroloji bugün tək gənclərə yox, bütün yaş təbəqələrini xitab edəcək. Çünki düzgün ictimai qınaq üçün düzgün və sağlam fikrə malik olmaq lazımdır. Biz çox vaxt cəmiyyətdə nəyəsə etiraz eləyəndə bunu virtual şəkildə eləyirik. Yəni monitor arxasında çoxları pələngə dönsə də, real həyatda bax belə pişi balasına dönürlər. Ya da realda ictimai qınağı sırf gündəmdə olmaq üçün şov xatirinə istifadə edirik. Bizim yaşadığımız bu problem tək mənim yox, bütün cəmiyyətin problemidir. Biz buna öz etirazımızı kəskin şəkildə bildirməliyik. Əbülfəz müəllim, bir dənə şəkil çəkin, poza verərdiniz də. Şəkil? Hə. Deməli, bu mövzu... Faruq Əzcanəşi... Mövzu... Uşaqlar, biz nəyə etiraz edirdik? Bax belə, tənqidin, ictimai qınağın nə olduğunu tam anlamadan onu həyata keçirməyə çalışırıq. Xəbərə bax. Aa. Hansı səhifədə? Hansı səhifədə? Girin, girin yazıq. Bu nə bir abırçılıqdır? Hara gedir bu millətin axırı? Bir nəfər yox idi indi orada qadına kömək eləsin. Aa, ayıb deyə. Adam da qadın əl qaldırar. Yeri vidi görüm hardasan, gəlirəm ora. Ərim məni duyur, kömək eləyir. Ərim məni duyur, acaba kömək eləyir, nə olar? Bir nəfər yoxdur, ayırsın onları. Qadını da vursun da bir dənəsin ona. Yetim baksiyor deyə öldürdü onu. Qaqaş başından vur, tez olsun. Hə, düz deyir. Bax, belə yanaşmalar çox vaxt cəmiyyətləri uçuruma aparır. Xalq nə deyər, cəmaatdan ayıbdır fikri ilə öz düşüncəmizdə ayıb olmayan, amma cəmaatın düşüncəsində ayıb olanları eləməyə utanırıq. Bax, əsl qınanmalı bunlardır. Hazır deyirəm, önümüzdə kamera var və bir kütləyi xitab edirik. Gəlin, sizdən belə bir sual soruşum. Cəmiyyətdə ən çox nəyi qınayırsınız? Sənətdə bacarıqsız insanların tanışlıqla irəli gəlməsini qınayıram. Geyiminə görə insanlara qiymət verilməsini qınayıram. Boyu balaca olanlara lağ edənləri qınayıram. Özlərindəki səhvi görməyib, başqalarını qınayanları qınayıram. İstəyirəm bacarıqlı insanlar önə geçsin, onlar daha çox irəli çəksinlər, qancalar daha çox irəli çəksinlər. İstəyirəm ki, insanlara normal paltar çıxsınlar. Aa, xalq nə deyər? Cəmaatdan ayıbdır axı.